Kəlbəcər rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayonun işğaldan azad edilmiş, lakin minalardan tam təmizlənməmiş ərazilərinə icazəsiz keçməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Ölkə TV xəbər verir ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Kəlbəcər rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş növbəti tədbirlər zamanı rayon ərazisinə daxil olmaq istəyən 5 nəfər saxlanılıb. Həmin şəxslər saxlanıldıqdan sonra polis şöbəsinə dəvət olunublar. Onlarla profilaktiki söhbətlər aparılıb, gizlədilmə ehtimalı olan mina və partlayıcı vasitələrin onların həyatı üçün təhlükə doğura biləcəyi barədə xəbərdarlıq edilib. Həmin şəxslər barəsində inzibati qaydada tədbir görülüb. Faktla bağlı araşdırmalar aparılır. Bakıda döyülmə hadisəsi baş verib. Hadisə paytaxtın Nərimanov rayonunda qeydə alınıb. Belə ki, 1996-cı il təvəllüdlü Pirəliyeva Naibə Kamil qızı tanıdığı şəxslər tərəfindən döyülüb. O, təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Müayinədən sonra həkim tərəfindən gənc qıza sol bu, sol bazı və göz ətrafının əzilməsi diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.